ayın 6-sında gəldilər, talpı ilə girdilər həyətə, biz də çöldüydük. Mən sual verdim ki, siz, yox, dedi ki, mən bunlara hörmət eləyirəm, amma bunlar məni saitlərə verirlər. Mən dedim ki, siz uşağınıza 15 minlən, oğlunuza, qızınıza ev ala bilərsiniz, yoxsa yox. Həqiqət Ağakişiyeva Cəbrayıl işğal olunduqdan sonra Bakıda məskunlaşır. Uzun müddət Səviski deyilən ərazidə yaşayır. Fevral ayının 6-sında isə onun evini özü və ailəsi evdə ola-ola sökürlər. Həqiqət xanım deyir ki, ona evdən çıxması üçün 15 min manat pul təklif edirlər. Bu pul isə onlara yeni ev almaq üçün kifayət etmir. Onlar mənə cavab vermədilər. Getdi, buldozerə dedi ki, sök. Sifdə başladılar, biz qaçdıq, girdik içəri, qapını bağladıq, anabala. Sifdə hamamı vurdular. Sonra nə qədər elədilər, bizə çıxmadıq. Pəncərəni lombla dağıtdılar, qapını dağıtdılar. Milislər girdi içəri. Oğlumu tutdular, apardılar. Sonra da mənim qolumdan tutdular, çıxartdılar milislər çölə. Bütün şeylərim hamısı kör oldu. Oğlumu tutub aparanda cibindən telefonunu çıxartdı milislər. Çəkirdi. Onların hamısını pozdular. Həqiqət xanım deyir ki, ev sökülərkən xeyli əşyası sıradan çıxıb. 3100 dollar, 1000 manat pulu və qızılları isə itib. Ondan sonra başladılar, bütün şeylərimin hamısını dağıtdılar. Nə qədər fəhlələr simavarımı göydə bir-birinə ötürə-ötürə. Bütün mənim oğlumun ayağı yalın qaldı. 2 cüt sapaşqidən biri çıxmayıbdı. 4 cüt ayaqqabısı qaldı. 2 cüt mənimki qaldı. Nə qədər 150 tarelkam, 150 stəkanım, 150 nə bilim qaşığım, çəngəlim, hər şeyim, hər şeydən əlavə hamısından yaman uşaqlarıma aldığım qızıllar tapa bilmədim. Ona görə ki, məni qolumdan tutdular, çıxartdılar çölə. Mən də qızıl olardı. Çox, 2 oğlumu almışdım. 2 oğlumu. Pul da apardılar. Pul da var idi, hə. O zad demişkən dişimizin kirin sümrə-sümrə biraz yığmışdıq, topalamışdıq ki, ev alanda üstünə qoyaq, ev alaq. Nə qədər idi pul? 3100 dollar puludur, 1000 manat da milli pul. 3100 dollardan 1000 manat da milli pul idi. Milli pul, bəli. Bir də qızıllar idi. Bir də qızıllarım, heç birin, bütün şeylərimin hamısını şürkit elədilər. Rayonda qoyub gəldiyim şeylərdən əlavə gəlib burada aldığımın hamısını kör elədilər. Allah onların bəlasını versin, onların tıfağı dağılsın. Onların mənim kimi balalarının başına evləri uçsun. Allah, Allah var göydə. Allah qoysa onların qabağına qoyacaqdır. Mən heç nə demirəm, Allaha tapşırıram onları. Bəs pulunuzu verirlərmi sizin? Vermirlər. 15 min verirlər. Mən onlara sual verdim də, 15 mindən mən nə edeyim? Nə alım? 2 dəfə evi dağılmış adam nə alsın? Hara getsin? İndi qalmışam qapılarda. Allah bunların əvin yıxsın. Mən Mehriban xanıma nə qədər oğlum telqrama vurub, heç biri çatmayıb. Bilirəm ki, çatsa, onlar bizə köməklik eləyərdi. İndi mən xahiş eləyirəm. Azərbaycanın birinci xanımı, vice prezident seçilmiş Mehriban xanıma, ondan İlham Əliyev cənablarından xahiş eləyirəm, müraciət eləyirəm, bizə köməklik eləsin.